Xədicə xanım Hüseynzadə adında bizim bir Qazaxlı qızımız var. 5 uşaq anası, hansı ki onun yoldaşını İlham Əliyev və onun bandası deməli hökumətdən, yəni Qazax rayon icra hakimiyyətindən iş istədiyinə görə şərliyib tutturub. Təsəvvür edin. 5 uşaqla qalıb damın altında və bu hər dəfə müraciət edir və müraciət edəndə mənə göndərir. Mən də düzü biraz əl gəzdirirəm, yəni o danışdıqlarına montaj edirəm, verirəm. Və mən bayaq veriliş başlamamışdan əvvəl girdim, baxım görüm ki, kimlər nə yazır. Yəni mən ümumiyyətlə bütün yəni efirə gedən, sonra efirdən sonra da deyək ki, yəni canlı yayımdan sonra da sonradan kəsib paylaşdığım lentlərin də altına baxıram ki, görüm bizim dostlarımız, bizim Azərbaycan xalqının münasibətini görüm. İnanın dostlar, bu həmən bu Xədicə xanımın danışıqlarının altından 11 dənə şərh var, 11-i də troldur, 11-i də İlham Əliyevin tərəfdarıdır və İlham Əliyevə haqq qazandırırlar ki, ola bilər ki, hansı sənəti düzdür, müraciət edib, indi etiraz ediblər ki, apar geçsin, sənətlərini düzəltdirsin bir də. Və mən düzünü deyim, cənablar, bu xanımın 5 uşağı var. Bugün Azərbaycanda Sovetlərin vaxtındakı kimi 11 uşaqlı ana qəhrəman ana sayılsın. Bu 5 uşaqlı ana çox uşaqlı ana sayılır və 5 uşağa görə bu istər-istəməz kompensasiya almalıdır, sosial yardım almalıdır. Heç bunun deyək ki, əri tutulmuyor. Və mən, yəni bizim tamaşaçıların bu qədər pasiv olmağı düzünü deyim ki, məni incidir. Bilirsiniz niyə dostlar? Siz adicə sosial şəbəkələrdə döyüşsünüz, yəni haqqı, ədaləti bərpa eləmək istəmirsiniz. Mən ona görə deyirəm ki, yəni biz çətin ki, yəni İlham Əliyev görünür hələ çox qalacaq bizim hakimiyyətdə.